Hamını salamlayıram. Əvvəlcə yeni ilinizi, ə, Dünya Azərbaycanlılarının Həmrəylik Gününü və ən əsası Qarabağımızın geri qaytarılışını təbrik edirəm. Kürdistan Azərbaycanısı olaraq mən də çox sevindim. Bunu qeyd etləməyimin, bununla başlamağımın əsas səbəbi də odur ki, ə, paylaşdığım videoların çoxunda mövzudan kənar ə, rəylər var. Cavab yazmaq istəmirəm, amma artdıqca məcbur oluram yazmağa. Belədir ki, mən Gürcüstanda yaşadığıma görə gürcü əlifbasından başqa millətin əlifbasını bir-birinə qarışdırıb mənə qarşı və gürcü əlifbasına qarşı xoş olmayan, xoşa gəlməz sözlər istifadə edirlər. Elliyisiniz <laughs> tacibçilər. Xahiş eləyirəm internetdə araşdırma eləyin, ondan sonra mühakimə eləyin. Deməli, o gürcül əlifbasıdır. Mən Gürcüstanda yaşadığıma görə gürcül əlifbasından istifadə edirik. Bunu istirdim açıqlayım və vətənimizin uğuru, millətimizin uğuru, qələbəsi bizim də qələbəmizdir. Bunu da qeyd eləmək istəyirəm. Bundan əlavə sizə bu gün nədən danışacağam? Bilirsiniz ki, artıq Gürcüstanda da onlayn onlayn jurnal sisteminə keçiblər və onlayn jurnal necə doldurmalıyıq, qiymətləri necə yazmalıyıq ıı, və əgər yoxlama yazacaqsa, yoxlamayı necə qeyd etməliyik? Ayın 12-sinə kimi, ayın 12-sinə kimi vaxt verilib. Əvvəlcə dedim, aplikasiya kimi ıı, Play Store-dan da endirə bilərik onlayn jurnalı. Yox, əgər aplikasiya kimi endirmək istəmiriksə də ıı, ın online school yazırıq. Və aplikasiya kimi endirir. Yəni aplikasiyada nə tək WhatsApp, nə tər ki başqa ə, belə deyim, proqramlar o şəkildə online schoolda, yəni online jurnal da endirə bilər. 2.7 MB-dır, elə çox yer tutmur. Yükləyə basırsınız, normal endirirsiniz. burdan yüklə hissəsinə toxunuruq və yükləməyə başlayır. Yüklənənə qədər biz mən sizə daha doğrusu istəyirəm əlavə məlumat da verim. Sadəcə bir proqram kimi köçürüb telefonda istifadə etməkdən əlavə biz eyni zamanda Teams proqramının özündən də daxil ola bilərik. Teams proqramına daxil olursunuz. Ə, yəni bu formada açır siniflərimiz, ekiplərimiz hamısı görünür. Ə, deməli, mən başda danışdığım əlifba həmin bu əlifbadır. Gürcü hərfləridir. Deməli, burdan biz nə ağırırıq? Sağ tərəfdə, sağ aşağı hissədə görünən üç nöqtəyə toxunuruq və açılanlar içində biz yeni əlavə olunan ə, ə, funksiyalar görürük. Məsələn, jurnal Ə bir də Nika var. Nika Gürcüstanda e, Times proqramından əlaqəli, yəni ə, bu proqram üstündə işləyən əsas insanın adıdır. O da onun elektron formasıdır. Yəni buraya girib suallarımızı yaza bilərik. Həmin dəqiqə bizə cavab gəlir, deyirlər. Amma həmin dəqiqə cavab gəlməyə də bilər. Deməli, burda jurnal hissəsinə toxunuruq. Bu gün nədən danışırıq? Elektron jurnaldan. Jurnal hissəsinə toxunduqdan sonra jurnalın linkinə daxil oluruq. Jurnala biz aplikasiya olaraq da, bir proqram olaraq da endirsəniz, bir proqram olaraq endirməsəniz də yenə də sizə lazım gələn timsə daxil olanda hansı maildan teachers.gov.gi mailinizdən bir də o Tamsa daxil olanda hansı parol istifadə eləyirsənsə onu yığırsınız. A, mən indi parolumu avtomatik yığıram, aha daxil oluruq. Parolunuzu yığanda diqqətli yığın. Hı -hı. Daxil olunuruq və bu formada görürsünüz açılır. Mən ə, sizə Bir dəqiqə, endirilən proqramda göstərmək istəyirəm, artıq ekranımızda yerləşdi. Gördüyünüz kimi onlayn school proqramı eyni qaydı ilə açılır. Bura da yenə daxil olanda teachers.gov.gi e-mailinizi yığırsınız və parolunuzu yərirsiniz. Yəni burdan da daxil ola bilərsiniz. Teams proqramının özündən də daxil ola bilərik. Teams proqramının özündən daxil olanda sizdə Sol tərəfdə açılacaqdır jurnal, qlasebi, e, yəni siniflər, e, dəvəli dəbi, e, tapşırıqlar, kalendar, e, təqdim, chati, isə e, e, m e, SMS belədək. Söhbət. E, əsas biz mətavarı, yəni əsas səhifədə, əsas səhifədə belə görünür ki, sizin hansı gün, e, hansı saatda dərsləriniz var. Biz buradan ə, jurnal bölməsinə addamaq istəyirəm. Siniflər addı, əvvəlcə siniflərə addayanda sizin sinifləriniz görünür. Baxın, gördüyünüz kimi. Bir də həmin siniflərin distansiyalı səsi görünür. Yəni distansiyalı onlayn formatda. Bilirsiniz ki, normal sinifdəki məktəbdəki dərslərimizin saatlarla eyni deyil, onlayn dərslərimizin saatları fərqlidir. Ona görə onlayn dərslərə əlavə olaraq bu distansiyalı, yəni onlaynlı Ə bu da normal dərslərimizdir. Deməli biz bu gün sizlə distansiyer dərslərdə qiymət she paseba deyirlər Gürcüstanda qiymət hissəsindən danışacağıq. Və istəyirəm ə, qısa məlumat verim, mən bunar haqqında danışmayacağam. Davaleba, yenə yəni, tapşırıq. Tapşırıq verə bilərik biz ə, uşaqlara burdan, yəni Teams-in tapşırığından söhbət getmir. Teams-a da göndərməyə bilərdik biz tapşırığı. Öyrənmişi videomuzda da var. Amma bu əlavə olaraq jurnaldan da tapşırıq göndərilməlidir əslində. Amma hələ jurnalın istifadəsi ə, rəsmi olmadığına görə ə, pilot rejimdə istifadə edirik. Ona görə ə, məcbur deyil, məcburi deyil. Sonra kalendar, yəni təqvimlənd danışanda da təqvimlə sizə bax bu formada, məsələn, bu ayın Yəni son dərs saatımızı göstər, son dərs günümüzü göstərir 29-u. Burdan geri gedə bilərik. Geri gedəndə artıq mən bir həftə ərzindəki saatlarımı görə bilərəm. Dərs saatlarımı, çünki məsələ bir gündə neçə saatım var imiş. Ayın 25-ində məsələn 3 saatım var imiş, ayın 22-sində 2 saatım varmış və sair bu formatda göstərilir. Ee, mən danışacağam indi sizə burada şəmə şəməcə məbəli yoxlama deməkdir. Yoxlama yazı işi, yoxlama yazı işində hazırlamaq üçün əvvəlcə verim o məlumatı sizə. Məsələn, siz ə, bundan sonra da onlayn jurnaldan istifadə edəcəksiniz, yəqin ki, gələn semestrdə. O əvvəlcədən planlamalısınız yoxlama yaz işinizi. İndi müəyyən problemlər olduğuna görə onlayn jurnalda istifadə indi düzəlişlər verməyimizə icazə verildi əslində verilmirdi. Bir həftənin içində yazdığınız qiymətləri yekunlaştırmalısınız və jurnalı bağlamalısınız. Yoxsa əlavə şans vermir sizə. Ki qiymət yazasınız ya gəlif gəlməyən yazasınız ya ə, yoxlama ya ə, qiymətlərini köçürəsiniz nəvlinə. Yoxlamanı hazırlamaq üçün nə arayırıq? Məsələn, 9-cu sinfə gələn yoxlama ayın 26-na yoxlama qeyd eləyək. Bunu əvvəlcədən eləmək lazımdır. Yəni ayın məsəl 25-ində 26-sının yoxlamasını qeyd edə bilərsiniz. Qeyd eləməmiş yazdığınız yoxlama sayılmır. Deməli belə bir üstünə basanda belə bir şey ə, çıxır pəncərə. Burada yazıb papaq şəkli var. Papaq şəkilinə basanda ə, yazır ki, namduylat kusurt ağnişnuli kakvətili iqos şamaçəməbəli? Siz ə, yəni deyir ki, həqiqətən istəyirsinizmi yoxlama olsun? Ə, diax eləsiniz, yəni bəli. Gördüyünüz kimi artıq bizim normal dərs saatımızdan fərqli olaraq bu saatın rəngi dəyişdi və qırmızı oldu. Bu o deməkdir ki, zardəyə daha çox oxşuyur, nə isə. Bu deməkdir ki, bizim həmin gün yoxlamamız var. Və yoxlamayı 26-sına yazdınız, əməsində siz 25-ində yazdırmalı idiniz. Yəni yoxlamayı Ə, ləğv eləmək lazımdır. Bunun üçün ağarırıq. Yenə həmin qaydana sətə də bir dəfə toxunuruq və gördüyünüz kimi töyb qutusu işarəsi var. Basanda həqiqətən istəyirsinizmi bu yoxlama silinsin? deyə xeyr edirik, yəni bəli və yoxlama silərik. Bu qaydı ilə yoxlama mızına qeyd eləyə bilərik, yəni hansı gündə, hansı tarixdə istəyirsiniz. Sonra burda chat işarəsi var. Chat işarəsində chat-i də daha doğrusu söhbət eləyə bilərsiniz. Burdan yəni sizə gələn mesajlar görünəcək. Burdan plus işarəsinə basıb hər hansı bir uşağınızın şagirdinizə və valideyninə həmçinin. Bu çox yaxşı bir funksiyadır. Valideynə SMS yaza bilərsiniz. Uşağın problemləri, qiymətləri haqqında, hər şey haqqında valideynlər də bilirlərsiniz ki, onlayn jurnalda istifadə edə bilərlər. Uşaqlarının davamiyyətini, uşaqların hansı qiymətlər aldığını görə bilərlər, əgər registrasiya olunublarsa. Deməli, mən bu gün kalendardan danışdım. Chat hissəsindən də məlumat verdim. Hələlik istifadə edəmədiyimizə görə lazım gəlmir davalıb yəni, hissəsindən, yəni tapşırıqlar hissəsindən bu gün danışmayacağam. Mən istəyirəm bu gün danışım jurnallardan. Journal hissəsinə basanda ə, belə bir pəncərə açılır. Burada siz əvvəlcə sinfi seçməlisiniz. Məsələn, 6-cı sinfi və ya 7-ci sinfi seçək. 7-ci sinfi seçirsiniz və bununla tamamlanmır, xeyr. 2-ci hissəmiz var, saqan, yəni fən. Burdan da riyaziyyatı keçirəm, mən riyaziyyat ə, çi hissədir görürsünüz. Distant təhri yazılıb qarşısına birinə də heç nə yazılmıb. Distant təhri yazılan seçirik, yəni onlayn olan ə, cədvəlimiz üzrə istəyirik ki, qiymət yazaq. Uşaqların siyasi bu formatda gəlib. Və qarşılarında ki ara, yəni ə, bu onunla davamiyyətə ə, yox ə, və hə yaza bilərsiniz. Bunu necə edirik? ə ki o deməkdir ki, artıq dərsdə iştirak eliyibdi. Ara o deməkdir ki, dərsdə iştirak eləmiyib. Məsələn, biz ə, sonradan məlum oldu ki, 4-cü uşaq da dərsdə iştirak eləməyibmiş. Onu həncərə qeyd edirik. Ki olan hissəsinin üstünə toxunursunuz, artıq araya çevrilir. Və eyni qaydı ilə yanlışlıqla yazırsınız, məsələ silmək istəyirsiniz, eyni qaydı ilə q-yə çevrilir. Burda 2 qraf var. Gördüyünüz kimi, qanvitarəbə, qanmavitarəbəli şəfəsəbə və də şəfəsəbə. Bu qiymətlər bir-birindən fərqlənir. Biz əsasən ə, qiymət ə, verməklə, qiymət hissəsinə ə, qiymətləri yazmaqla bildirəcəyik uşağın nə təri oxuduğunu. Ə, burada görürsünüz artıq yazılı olan qiymətlər var və birinə biz ə, qiymət yazaq sizləm bərabər. Deməli plus işarəsinə basırsınız, toxunursunuz. Belə bir pəncərə açılır. Bu pəncərədən birbaşa birbaşa qeyd eləyə bilərsiniz. M elə bilmirsiniz, çünki yapasevasiyasından, yəni yuxarıda sinif işimi yazır. Sinif işinin qiyməti yazmaq istəyirsiniz, yoxsa müstəqil işəm, yəni ev tapşırığım. Sinif işini seçək məsələ. Burdan gələk 9 balda seçək. Burda aşağıda şeynaxla hissəsi var. Şeynaxla saxlamaq deməkdir. Şeynax bevasandan sonra artıq qiymətimiz yazılmış olur. Şeynaxla hissəsinə basdıqdan sonra qiymətimiz yazılır. Ə, və bu qiyməti əgər ə, siz ə, xoşlamadınızsa və ya hələ səhvliklə yazdınızsa, ə, sonra ikinci qiymət də əlavə oluna bilər və yazdığınız qiyməti silədə bilərsiniz. Gördünüz ki, 9-un yanında bir plus işarəsi yenə var. Bir plus şərəsini yenə basıram ə, və burada artıq şepaseb tipində bir dənə ə, ev işini göstərir. Çünki artıq mən sinifçinə qiymətləndirdim. Ev işinə də yenə 9 ya 8 ya nə necə istəyirsinizsə uşağın öz ə, bilik və bacarığına uyğun olaraq qiymətləndirib qiymətləyirsiniz. Artıq gördünüz kimi 2 dənə qiyməti var. Uşağın 3-cü plusu aldırmayın. O artıq 2 dənə qiymət yazmaq hüququmuz var. 2-ci sadəcə niyəsə də görünür orada. Deməli, məsələ yazdığımız 9-un birini silmək istəyiriksə də eyni qaydı ilə 9-un üstünə basırıq və belə bir pəncərə açılır. Artıq aşağıda şey naqla yox. Redaktirə bayaz verir. Yəni redaktə eləmək, yenidən düzənləmək. Redaktirə banı aktivləşdirəndə sizə yuxarıda caşla gəlir. Yəni silmək, bəlkə yazdığınız qiymət uyğundur. Tamam əsilə bilərsiniz caşla yazandan caşla eliv. Və yaxud da 9-un yerinə 8 yaza bilərsiniz və ya 10 yaza bilərsiniz və ya 3 2 1 ana uğunca ləhsədə. Bundan əlavə silməyi seçək. Yazır yazır ki, həqiqətən silmək istəyirsinizmi? Bəli eləyirsiniz və artıq sizin qiymətiniz 2.9 silindi gördüyünüz kimi. Bu qaydada qiymətlər yazıb qiymətləndirə bilərik. Və semestr qiymətini nə təri yazırıq? Ən çox verilən suallar məna Semestr qiymətini biz yazmırıq. Semestr qiymətini, məsələ, bu gün mən qiymətləri daxil eləmişəm. Bütün semestrlər ərzində uşaqların aldığı qiymətləri. Əgər bu gün yazıbsınızsa, məsələ, bu günün qiymətlərini, savağa artıq uşağa indiyənə qədər yazılan qiymətlərə uyğun olaraq ədədi ortasını tapır, aldığı qiymətlərin və bu həmin şagirdin semestr qiyməti olur. Bunu ə, nə tər yoxlamaq olar ki, hansı uşaq hansı qiyməti alıb? Hə, bir də Ona qədər mən sizə demək istəyirəm ki, bax burda 29-unda, 29 dekabrda, 19 dekabrın ə, belə deyim, məlumatları da. İndi gəlin əvvəlki dərslərə necə qayıda bilərik. Bilirsiniz ki, ə, dövlət qərarı, Təhsil Nazirinin qərarı ilə bizə icazə verilib ki, əvvəlki, yəni bir semestr ərzində yazılan qiymətləri düz düzenliyə yazılan qiymətlərin üstündə işləyək ki, hər hansı bir problem yaranmasın. Çünki onlayn jurnal hələ pilot rejimdə olduğuna görə bəzi problemlərlə işləyir. Deməli, mən artıq 25-ni addadım. 25-ni keçdikdən sonra yenə həmin qaydı ilə qi ara düzəldə bilərəm. Yəni gəlib gəlməyib, iştirak eləmir dərsdə. Burada da qiymətləri yenə ehtımlaşdıra bilərəm. Bir qiymət yaza bilərsiniz, iki qiymət yaza bilərsiniz həmin qaydı ilə. Əsas yoxlama yazı işində uşaqların hamısına, hamısına qiymət yazılmalıdır. Kim iştirak eləyir? Əgər bir nəfər belə iştirak eləmərsə də, də dərsinizdə, ona ara yazıb sınızsa, yəni dərsində yoxdur, yazıbsınızsa, yox yazıbsınızsa, ona mütləq və mütləq ilin e, axırına, yəni semestrinin axırına kimi e, yoxlama işinin ağdgenə deyirlər, yoxlama işini əvəz etməlisiniz. Yenidən şans verməlisiniz o şagla ki, yoxlamayı yazsın onda yana qeyd eləmək olar. Yoxlamağın ağt genasını da həmin qaydı ilə həmin bayaq göstərdim. Yoxlama necə qeyd olunursa, həmin qaydı ilə ağt gena eləyə bilərik. Şamacanobelis ağt genanı Jordan's içimi qırmızı rənglə göstərir. E, deməli, daha dəqiq desəm, Şamacanobelis ağt genanın balı qırmızı rənglə göstərilir. Şamacanobelin balı e, göy rənglə göstərilir. Saqlaso e, e, samuşao, yəni sinif işinin balı sarı rənglə göstərilir və Əm bu imtahandır. O imtahan da semestrin axırında verilən bir imtahandır. Tünd yaşıl rənglə göstərilir. Birdə fərdi iş, fərdi işdə ə, gördüyünüz kimi zərdə rənglə göstərilir. Buna nəlavə bizim yuxarıda göstərilir hansı saatda dərsiniz başlayır? 09 9-da başlayır. Onun yarısında bitir dərsimiz və hansı sinifə? 7A sinifidir, gördünüz ki mə və distans yürlüyə, yəni onlayn rejimdə. Mən ə, bu sağa və sola oxlarla irəliyə və geriyə addada bilərəm. Dərs saatlarını özü göstərir. Həftədə 2 saatçısı da özü addada deyir. Məsələn 23:20-si, artıq 18:17-si. Yəni sizə S-School-da hansı ə, qeyd olunubsa da, cədvəliniz həmin cədvələ uyğun göstərir. Deməli, burdan əlavə axtarışdan siz hər hansı bir uşağı axtarıb uyğun hərflərlə yazmalısınız. 2 çıxarsın məsələ. Kimsədən birini axtarıb sadəcə o uşağın məsələ çoxdusa da uşağınızın sayı şagirddən oradan axtarıb oradan qiymət yaza bilərsiniz. Və bu gün danışmaq istədiyim bir də bu funksiyadır ki, yuxarıda qələm işarəsi var. Qələmdən basaraq siz belə bir pəncərə açılır. Bu əslində kompüterdə daha aydın və geniş şəkildə görünür. Mənim telefonda işlədiyimə görə belə biraz adaptivəri eləmək lazımdır. Deməli, 7-ci sinfin qiymətlərini artıq yekunlaşdırdıq, keçək başqa bir sinfə. Məsələn, 8-ə keçək, 8-ci sinfə. Yenə eyni qaydığı ilə Sağanın Matematika Distansiyoru seçirəm, arxiva seçmək deməkdir. Və addıram artıq 8-ci sinfə keçdim, 8-ci sinfdən ə qiymətlərini yazmalıyam. Kim gəlib, kim iştirak elib dərsində onları yazmalıyam və həmin qaydı ilə heç bir dəyişiklik yoxdur. Bir də eyni şeyləri danışmaq istəmirəm. Və bu yuxarıda gördünüz rəngli üst hissədə, rəngli olan hissəyə basanda siz görürsünüz burada piradi piradi informasiyaya gəlir, rollis çəçləb, parolis çviləb aktiv obyektiv sistemidən kasla. Bu sistemidən kasla çıxmaq deməkdir, yəni onlayn jurnaldan çıxmaq. Bir adım məlumatiya sizin haqqında şəxsi məlumatlar da rol ischeuldan danışmaq istəyirəm, ən vacib olan budur, kim məni kimi iki məktəbdə işləyirsə və ya ə, həm valideyn, həm də müəllimdirsə də rol ischeulda artıq ona imkan verir ki, müəllim kimi daxil olsun və ya valideyn kimi daxil olsun və ya roli seçli seçəndən sonra baxın belə bir pəncərə açılır və rol yazır. Yəni ə, sizin rolunuz. Massovable. Mən, yəni sadə müəllim olduğuma görə massovable gətirir. Amma valideyn olanlar da aşağıda şobelə gətirir. Deməli, massovable seçəndən sonra mən görürsüz iki məktəb gətirir. Bu iki məktəblərin hansının jurnallarını görmək istəyirəmsə onu nişanlayıram. Ə A, məsələn, bir başqa məktəbə daxil. Mhm, artıq jurnalımız dəyişir, artıq mənə həmin məktəbin jurnalını göstərməyə başlayır. Mən burdan sinifləri seçə bilərəm. Mən burdan Aha, artıq siniflərim burada görünür. Məsələn, 7-ci sinif olsun. Aha, distans yürü arquivan. Aha, mən burdan həmin qaydı ilə sizə göstərmək istədiyim bir dənə ə şey var çı, o da ə, deməli 7-ci sinifin, aha. Artıq görürsünüz. 7-ci sinifdə ə, yoxlamamın qiymətləri, yoxlamanın qiymətlərini hamaya qoymaq lazımdır və yoxlamanın qiymətini yaşıl rəngdə göstərir. Ə, bunu göstərmək istirdim. Bundan əlavə yenə ə, burada parol istifadə ilə bağlı haqqında danışmaq istəyirəm. Parolunuzu dəyişə bilərsiniz aktiv oby, bir də hər halda istifadə eləmirik. Dərsdən əlavə aktiv, aktivliklər keçirə bilərsiniz, məşqlər keçirə bilərsiniz uşaqlarla. O haqqında məlumatdır. E, yəqin ki, artıq bəsdir bu qədər <laughs> məlumat. İlk gün, hə, bir də burada mən göstəricilər haqqında danışmaq istəyirəm. Görürsünüz, riyaziyyat, riyaziyyatda distansiyuriyə baxırıq. Birinci göstərilir: "Saşualo kula". Saşualukula 5-ci sinifə qiyməti yazılmadığına görə, saşualukula deməkdir semestr qiyməti deyək, ə, yəni ədədi ortası, ədədi qiyməti. Mi saşualukula 7-ci sinifə göstərir, məsələn, ə, sinif olaraq göstərir və uşaqların özlərinin saşualukulasını, yəni iminə bir uşağın semestr qiyməti nətərə baxa bilərik. İkinci göstərilən dastrebə onların davamiyyətidir. 87% davamiyyət, 89% davamiyyət, 92% ilə ən çox davamiyyəti olan sinifim 9-cu siniflərdir. Sinifdir və mən indi sizə bir-bir uşaqların aldığı qiymətləri və davamiyyətlərini ayrıca hər uşağın şəxsi ə məlumatdan necə görə bilərik o barədə məlumat vermək istəyirəm. Deməli onun necə baxırıq? Gördüyünüz kimi 5-ci sinifdə və ya 7-ci sinifə baxaq. 7-ci sinifdə 9-cu sinif olsun. 9-cu sinifin yuxarısında ox işarəsi var. Oradan basdıqda uşaqların adları, soyadları tək-tək gəlir və gördüyünüz kimi dastreba yazılıb, yəni davamiyyəti 91%dir. Ağd yenə o deməkdir ki, əgər iştirak edəlmədiyi yoxlama işi varsa da, onu sonradan yazdırmışam mı, yazdırmamışam mı və social oculası 4.2 gəlir. Bu social okula yəqin ki düzələcək. Yuxarı ballar alıbdı əslində şagirdim, amma hələ onlayn jurnalda problemlər olduğuna görə semestr qiymətlərini belə aşağı göstərir. Sonra e, burada detalura hissəsi var, gördüyünüz kimi yuxarı hissədə detalura da basanda, yəni daha ətraflı məlumat görmək istəyirsinizsə uşaq e, barəsində, burada hansı dərslə, baxın, uşağın adı, e, soyadı və hansı dərslə nə qədər e, davamiyyəti olduğunu göstərir. Baxın, e, məsələ ay 16-sı, 12-ci ayın e, 16-sında və mənim şagirdim dərslə də iştirak eləmiyibdi, ara alıbdı. Gördüyünüz kimi elə də yaxşı davamiyyəti yoxdu, amma bəli, 1, 2 təxmini 3 dənə davamiyyətsizliyi var. Deməli, bu qismdə isə aldığı qiymətləri görürsünüz. Hı, bu yoxlamadan aldığı qiymət, o da gündəlik dərslərdən aldığı qiymətindir, müəyyən qiymətlərindir. Girdildikdən sonra artıq bir semestr ərzində neçə qiymət olduğunu şəpasifəsisindən baxa bilərik və burada da dərslərdən nə təşərrühat etdiyinə, yəni dərsə girib-girmədiyinə baxa bilərik. Bu barədə də məlumat verdiyimə görə bu günük bu qədər. Yəqin ki, əlavə kiminsə də sualı varsa ya da nə isə də daha yaxşı izah eləyə bilmədimsə də rəylərdə yaza bilərsiniz. Mən bir də xalqımızı təbrik edirəm bu gözəl qələbə münasibətindən ən çox sevinənlərdən biri də mənim. Dünya azərbaycanlıları olaraq həmrəllik günümüz olduğuna görə ə, daha bir-birimizə qarşı daha diqqətli olmalıyıq, mən ona inanıram və bir də mən yəni sırf gürcü hərfinə görə, mən gürcü əlifbasına görə ə, başqa millətin alfbasına bənzədilməsini istəmirəm. Çünki yəni xoş olmayan sözlər, xoş olmayan rəylər alıram. Çox sağ olun. Amma onunla yanaşı yaxşı, gözəl rəyləriniz də var. Minnətdaram hamınıza. Çox sağ olun diqqətiniz üçün.